Ya Allah, xoş gördük dəyərli dostlar, dəyərli izləyicilər, hər birinizi Xəzər rayonu Binə qəsəbəsi Köhnə Talkutska yolunda 136 nömrəli orta məktəbin yaxın məsafəsində 2 mərtəbəli 3,5 sotun içində paket kupça 167 min manatdan dəyərli dostlar 158 min manata endirildi. Bəli, bəli. Qiymətin indidən açıqlayıram. 167 min manatdan 158 min manata endirildi. Bu günə, sabaha, bürsüyünə bu 2-3 gün ərzində bu ev satılsa, yenə qiymətində real alıcıya qiymət endirimi olacaq. Bax, belə bir geniş həyəti də var. Jalüz qapısına qədər pultuna idarə, suyu, qazı, işığı, bütün kommunalları da mövcuddur. 180 kvadratdan da çox evin ümumi kvadratıdır. Birinci mərtəbədə 6 daş kürsülüdür. Bax gördüyünüz kimi 6 daş kürsülüdür. İndi bismillah deyib daxil oluruq evə. Bax birinci mərtəbədə mətbəxin qarşısında belə bir balkon hissəsi də var dostlar. Həyətini də görürsüz tam et daşlarla gözəl inşa olunub. Ya Allah, daxil olaq evə. Bismillah. Belə geniş koridordur. Kerama qranit istipoldur. Birinci mərtəbədə istipoldur, ikinci mərtəbədə istipoldur dəyərli dostlar. Burada tam sağda birinci mərtəbədə. Bu belə bir dənə geniş qonaq otağıdır. Gördüyünüz kimi yeri də laminatdır. Belə bir şəbəkə pəncərəsi, həyətinə də panoraması. Bax bura belə bir qonaq otağı geniş və birinci mərtəbədə əlavə olaraq bir dənə də yataq otağıdır. Yataq otağını da sizə təqdim eləyim. Bax bir dənə də belə bir yataq otağıdır 5-in 4-ə. Və burada sanitar qovşağı gördüyünüz kimi genişdə sanitar qovşağıdır. Və mətbəxini də sizə təqdim eləyim. Nəzərinizə çatdırım ki, paket kupçadır, ipotekaya da yararlıdır. Bu da bunun mətbəx hissəsi. Yenə yer kerama qranit. Birinci mərtəbədə, ikinci mərtəbədə istipoldur. İndi daxil olaq ikinci mərtəbəyə. Buradan da belə bir görünüş götürüm sizə. İkinci mərtəbədə geniş foyedir, koridor sistemidir. Bax gördüyünüz kimi. Bax belə bir koridoru var geniş, tavanı alçıpan, sanitar qovşağı. Vallahi 158 minə super qiymətə çıxıb. 3 dənə də yataq otağı ikinci mərtəbədə. Bu birinci yataq otağı genişliyini də görürsüz də. Bu ikinci yataq otağıdır dostlar. Tam təmir olunub ev, tam təmir olunub. Təcili satılmalıdır deyə qiymət bax belə endirildi. Burada üçüncü yataq otağı dostlar. Gördüyünüz kimi və bir dənə də balkonu var burada. Çox rica edirəm ekran bəyənməsin eləyək. Bu da bunun balkonu. Özdə iki dənə ev yan yanadır. Bax bir dənə də ev buradadır. Bu da bunun həyəti. 158 min manata endirildi. Real alıcıya yenə də oradan endirim olacaq. Videonu bəyənməyi, takip atmağı da unutmayın. Təşəkkürümü, minnətdarlığımı bildirirəm.